Hər vaxtınız xeyir, hörmətli müəllimlər, hər vaxtınız xeyir, hörmətli abituriyentlər. Bugün Maksim Kamil ilə tanış olacağıq. Maksim Kamil. Biz ki, təkamülün iki forması var. Mikrotəkamül və makrotəkamül. Mikrotəkamülün məhsulu növdür. Və onun haqqında gələcəkdə ayrıca bir mühazirə deyiləcək. Makrotəkamül daha böyük. Yəni, daha böyük sistematik kateqoriyaların əmələ gəlməsindən sonuçlanan təkamül yoludur. Təkamülün formalarından biridir. Mikroda alınan sistematik taksonun ən yuxarısı növdür. Makrotəkamüldə yeri gəlmişəm. Növ elə bir sistematik taksonudur ki, o mikrotəkamül və makrotəkamül ikisində də əmələ gələ bilər. Hər ikisində. Makrotəkamül hansı yollarla həyata keçirilir? Necə həyata keçirilir? Makrotəkamül 3 yolla həyata keçirilə bilər. 1. Aramorfoz. 2. Adaptasiya. 3. Ümumi integrasiya. Nədir aramorfoz? Həyat səviyyəsini yüksəlişə doğru aparan, həyat səviyyəsini yüksəlişə doğru aparan təkamül yoluna aramorfoz deyilir. Mən indi lövhədə göstərmiş sxemə keçəndə orada tiplərin aramorfozlarını bir-bir deyəcəm. Yəni, bugün biz heyvanat aləminə işləyib, aramorfozları onların üzərində izahləyəcəyik. Mühazirənin bir qismi deyəcək yəqin ki, qalan qismi sonra yerləşdiriləcək. Deməli, aramorfoz həyat səviyyəsini yüksəlişə doğru aparan təkamül yoludur. Və o ilk dəfə hansı yerdə baş verib? Aramorfoz ilk dəfə arx yerəsində baş verib. Sual oluna bilər, niyə? Çünki arx yerəsində canlı təbiyyətin 4 aləmindən biri əmrə gəlib. Hansı aləmə gəlib? Bax, deyirəl aləmə əmrə gəlib. Yəni, makrotəkamül hansı yerdə baş verib? Baş verib, deməli, ilk dəfə arx yerəsində. Yeri gəlmişəm, mikrotəkamül də arx yerəsində mi gəlib? Yəni, bakteriya bir aləm kimi arx yerəsində mi gəlibsə, onun növləri də var. O növlər də təbii ki, təbii arx yerəsində mi gəlib? Mən demirəm ki, bakteriyaların bütün növləri əmrə gəlib, amma onun bir qismi növləri əmrə gəlib arx yerəsində və o baxımdan, deməli, mikrotəkamül də, deməli, başlayır arx yerəsində. Deməli, makrotəkamül zamanı nələr yanarır? Makrotəkamül zamanı növdən yüksək sistematik taksonlar yanarır. Cins, fəslə, dəstə, sinif, şöbə, aləm. Bunlar hamısı növdən yuxarı sistematik taksonlardır. Sıra, bitkilərdə işlənir o. Bunlar deməli, hamısı makrotəkamül nəyə sayılır? Məhsul sayılır. Əgər mən deyirəmsə ki, ilk makrotəkamül arx yerəsində mənə gəlibsə, deməli, prinsip etibarilə mən deyə bilərəm ki, ilk aramorfoz da, yəni həyat səviyyəsini yüksəlişə doğru aparan təkamül yolu da ilk dəfə olaraq arx yerəsində mənə gəlib. O da ilk dəfə arx yerəsində baş verib. Aramorfoz nə oldu? Həyat səviyyəsini yüksəlişə doğru aparan təkamül yolu. Misallar deyə bilərəm. Misal üçün, indi o sıxımək içində lap geniş deyəcəm. Məsələn, bağırsaqboşlar üçün, bağırsaqboşlar iddia qamçılardan başlanış götürməsi güman olunur. Bağırsaqboşlar iç çox üzərləri heyvanlardır. Və biz bunu müqayisə edən kimlə müqayisə edəcəyik? İftihai qamçılarla müqayisə edəcəyik. İftihai qamçılar bunlarda hüceyrə var, quruşun kiçik və böyük vahidi hüceyrədir. Və ondan böyük vahidlər yoxdur. Düzdür, bağırsaqboşlarda da hüceyrənin satılaşması olsa da toxuma anlayışımızı orada işlətmirik, orqan və orqanlar sistemini işlətmirik, amma hər halda bağırsaqboşların inşaat səviyyəsi İftihai qamçıların inşaat səviyyəsindən dəfələrlə çoxdur. Məsələn, aramorfozları deyək. Bağırsaqboşlarda bağırsaqboşluğun nəmə gəlməsi sırf aramorfozdur. Bağırsaqboşluğu nə bədən boşluğudur? Bu bədən boşluğu deyil. Bu bağırsaqboşluğudur. Sual ola bilər. Bağırsaqboşluğun nəmə gəlməsi nə üçün bağırsaqboşlarda aramorfoz sayılır? Ona görə ki, bu hüceyrə daxili əzmin iki arzı prosesdən baş verməsi ilə müşahidə olunur. Deyə biləsiz ki, hüceyrə daxili əzm bəyəm iftihailərdə yox idi, var idi. Var idi, amma hüceyrə daxili əzmin iki arzı prosesdən ibarət olması bu ilk dəfə olaraq bağırsaqboşlarda baş verir. Yəni necə? Bağırsaqboşlarda iki rüşeyim təbiqəsi var, ektoderma və endoderma. Yəni, bu yeganə çox hüceyrəli heyvandır ki, onda
Üçüncü Rüşeym tebrikesi. Mezdirme yoktu. Niyesi onun zavallı ki? Bağırsa boşlarda ilk asıldan inşafı gitmediği için onlarda üçüncü Rüşeym tebrikesi mezdirme katı emele gelmiyor. Hemen en tutelme katından, bir grup iki növ üzere başlanış götürür. Bir grup, nesin öf? Bir grup iki növ üzere başlanış götürür. Grupun adı hezim, hücrelerin adı hezm hücreleri ve vezd hücreler. Ve dalayıcı hücreler tarafından tutulmuş ve bedene dahil edilmiş gıda mensupları evvelce hezm hücreler tarafından ahate olunur, yani tutulur. Bu birinci proses. Hezm hücresinde kitapta şekilde gösterilmese de hücrelerin hareket algınlıklarından üçüne rast gelinir. Yalanın miyafibri de var, onun yalan sayakları da var, kamçılar da var. Bunun ikisini hesabına hareket edir. Yalancı ayakları vasıtasıyla gıdanı tutur. Bu oldu ciğeri dahil hazmin birinci prosesi. Bağırsak boşuna tutmuş gıdanın düşmüş. Gıdanın tutulması. Onun dalına ise dahili kattan başlanış götüren ikinci növ ciğerler. Vezli ciğeri şire ifraz edir. Ve o şirenin tekbir olan fermetler gıdalı mensupları ne yiyir? Parçalıyor bütün bağırsak boşluğu boyu ne yiyir? Seferlenmiş olur. Bu neden almafozdur? Çünkü kabul olmuş mensupların daha çok böyle hissesi organizm tarafına ne olur? Organizm tarafına ne olur? Mermselenir. Bir var, o hezmi hayata geçirdi. Hezmi kovucu bu. Orada kabul olan gıdanın mermselenme faizi tabii ki aşağıdır. Bağırsak boşlarda bu proses iki arzıl hisseden ibaret olduğuna göre kabul olmuştan daha büyük hissesi parçalanır, daha çok monomer elde edilir. Bedeni kurmak için daha çok monomer elde olunur. Ve aynı zamanda iş görmek için de, biz ki organizmler iş gören zaman ATP fresinden istifade edir. İş görmek için de lazım olan kadar, yani iftarlardan daha çok ATP fresi elde olunmuş olur. Ona göre de bağırsak boşluğuna gelmesi nedir? Anamorfozdur. Dalay hücrelerine gelmesi, tabii ki anamorfozdur. Dalay hücreler hem müdafaa funksiyonunu yerine getirir, dalay hücreler aynı zamanda bunun gıdalanması prosesinde de önemli rol oynuyor. Tabii ki anamorfoz. Ve bütün bağırsak boşluklarda, hamısında dalaycı hücreler arası kendine göre böyle bir ifade işlediler. Bütün bağırsak boşluklar hansı sınıfa ait olmasına asıl olmayarak, hansı et tercih geçirmesine asıl olmayarak, bütün bağırsak boşluklar yırtıcıdır. Yer yemişler, abdestler bazen saçtırırlar, kaçıştırırlar. Yırtıcılık parazitizm değil. Parazitizm tamamen başlıydı. Parazitizm bir ferdin bedenine dahil olur, canlı, sahibin bedenine dahil olur. Onun gıdalı mensuplarını yer ve aynı zamanda orada kast teritör edir. Yani yırtıcılık parazitizm değil. Demek ki Allah'ın cehenneme gelmesinde biz bağırsak boşluklar için ne sayabiliriz? Anamorfoz sayabiliriz. O da onun için anamorfozdu. Yani iki rüşeğim tepkesine mi gelmesi bağırsak boşluklar için anamorfozdu. Neden? Çünkü ektedermeden ve endidermeden ihsaslaşmış hücreler başlangıç götürür. Ektedermeden yaz, yay, payızın gerileşmiş şalayetinden keder, derez hücresi, sin hücresi, dalay hücreler ve aralı hücreler başlangıç götürür. Dört grup başlangıç götürür. Bu niye anamorfozdu? Ona göre ihsaslaşmış hücreme gelmesi fonksiyonların bölünmesine getirip çıkarır. Yani bir hücre bütün fonksiyonları yerine getirmir. Bu da fonksiyonların hayata geçirmesinin efektifliğini neyini artırır.